etdiyi məndə olan məlumata görə 4-ə qədər şəhidimiz var artıq. Bu günlərdə Xocavənddə baş vermiş hadisələrdən sonra yaralılarımız var. Bu mənə elə gəlir ki, yeni bir mərhələnin başlanğıcıdır və bundan da təhlükəli, bundan da ağır gedişatlı proseslərə biz hazır olmalıyıq. Çünki indi siz mənə sual edirsiniz ki, Rusiya bu sülh məramlı adı verirsiniz onlara, onlar sülh məramlı deyirlər. Onlar erməni məramlıdırlar və rus məramlıdırlar. Bu qüvvələr ora Azərbaycan xalqının maraqlarını qorumaq üçün gəlməyiblər. Onlar həmin ərazidə ona görədilər ki, həmin ərazidə Rusiya dövlətinin maraqlarını qorusunlar. Rusiya dövlətinin müttəfiqi kim olub bu Cənubi Qafqazda uzun illər son 200 ildə? Erməni xalqı və ermənilər. Bu günləri də Ermənistan dövləti. Ermənistan bizi ilə 44 gün ərzində müharibə aparan dövrdə Ermənistanı kim silahlandırırdı? Rusiya Federasiyası. Azərbaycanın dinç şəhərləri üzərinə tökülən bombalar hardan gəlirdi? Rusiya Federasiyasından. Ermənistan Rusiyanın dəstəyi olmasaydı, Dağlıq Qarabağ və ətrafındakı 7 rayonu azad eləyə bilərdi? Təbii ki, yox. Biz bu yaşayan nəsil, bu illər ərzində Rusiyanın yaratdığı hansı təhlükələrə şahidlik etmədi? İstəyir 20 yanvar hadisəsi olsun, istəyir bu Ağdam ətrafında bu vertolyot hadisəsi olsun, istəyir Xocalıdakı soyqırım olsun, istəyir ondan sonraki hadisələr olsun. Hər hansı bir hadisədə, hətta biz Azərbaycandan da kənara çıxarıqsa, Rusiyanın o sülh məramı nümayiş etdirdiyi hansı ərazidə xalqlar və dövlətlər xoşbəxt olublar və yaxud da ki, onların ərazi bütövlüyü təmin olunub. Moldovada mı təmin olunub, Ukraynada mı təmin olunub, Gürcüstanda mı təmin olunub? Necə olur ki, Azərbaycan hüquq mühafizə orqanlarının tərəfindən beynəlxalq axtarışa verilmiş şəxs bu halda Arutyunyan, Arayik Arutyunyan Rusiya silahlı qüvvələrinin rəsmi nümayəndəsi ilə, birinci şəxsi ilə öz simbolikaları altında rəsmi görüşlər keçirir. Azərbaycan tərəfi buna susur. Necə olur ki, bu məsələlərdə Azərbaycan tərəfi iddia etmir, tələb etmir ki, 30 minin erməninin işğal altında qalan ərazilərimizə qaytarılmasının müqabilində neçə nə Azərbaycanlı qayıdıb həmin ərazilərə? Məgər Dağlıq Qarabağ ərazisində, bugün işğal altında olan ərazilərdə yalnız ermənilər mi oradan çıxarılır? Ermənilər oradan bir həftə bundan qabaq gediblər, 10 gün, bir ay bundan qabaq gediblər. Azərbaycanlılar isə oradan 30 il bundan qabaq çıxarılıblar. Niyə Azərbaycanlıların geri qayıtması ilə bağlı həmin o dırnaq arasında adlandırılan sülh məramlı qüvvələr heç bir hərəkət etmirlər, heç bir addım atmırlar? Bugünləri əgər Xocavənddə biz bu məsələləri görürüksə, sabah anklav şəklində qalmış Şuşada da bu məsələlər ortaya çıxa bilər. Sabah bundan da təhlükəli məsələlər ortaya çıxa bilər. Axırı artıq beynəlxalq mətbuat, yəni bu dəqiq mən deyirəm ki, BBC-nin rus xidməti artıq yazıb ki, bu yaxın dövrdə Ermənistana gətirilən, o məlum olan, mənşəyi məlum olan ermənilərə Rusiya pasportu paylanacaq işğalda qalan ərazilərimizdə. Yəni o müqavilədən görünmürdükmü ki, Azərbaycan ərazisində 5 kilometr eni olan dəhlizə ermənilərə vermək olmaz. Biz necə olur ki, könüllü surətdə sərhədlərimizin 5 kilometrini nəzarətsiz buraxırıq və həmin o yırtıqdan, Ermənistandan gələn qüvvələrin, silahın, sursatın nədən ibarət olmasına nəzarət eləməmək öhdəliyinə niyə imza atırdıq əvvəldən? Niyə bu məsələlərin altında imzamız var bizim? Biz bunları görmürdüyümü? Hələ bundan betər olacaq, bundan betərləri olacaq. Ona görə də mən ilk gündən bu məsələyə etiraz etmişəm, həmin sazişi yanlış hesab etmişəm, bu günləri də yanlış hesab edirəm. Yeri gəlmişəm, buradan qeyd edeyim ki, Azərbaycanda fəaliyyət göstərən 5 siyasi partiya, bir neçə ictimai birliyin rəhbərlərinin, tanınmış ictimai xadimlərin imzaladığı bir bəyanat var. Biz bəyanatları Prezident İlham Əliyevə və Prezident Ərdoğana göndərmişik. Və onun ingilis versiyası bugünlərdə bütün dünyada fəaliyyət göstərən beynəlxalq təşkilatlara göndərəcək. Həmin sənəddə açıq və net şəkildə Rusiya sülh məramlı qüvvələri adı altında Azərbaycana yerləşdirilmiş həmin kontingentin işğalçı qoşun olduğu ifadə olunub. Mən o sənədin altından imza atmışam. Mən buradan da bəyan edirəm ki, həmin qüvvələr sülh məramlı qüvvələr deyil, işğalçı Rus ordusudur.
Ukraynanın ərazi bütövlüyünü, Gürcüstanın ərazi bütövlüyünü, Moldovanın ərazi bütövlüyünü təhdid altına alan, oranı işğal eləmiş həmin qoşunlar Azərbaycanda da eyni əməliyyatı görürlər. Eyni əməliyyatı başlayırlar. Yəni mən Azərbaycan hakimiyyətinin atdığı addımı yanlış hesab edirəm. Bizim qələbəmiz yarımçıq deyil, nailiyyətlər olmuş olsa da, böyük nailiyyətlər olmuş olsa da, təəssüf olsun ki, Azərbaycanın xan kəndisi, Azərbaycanın əsgəranı, Azərbaycanın Xocalısı, Xocavəndi, Ağdərəsi, Sərsəngi, Laçının 5 kilometrli eni bugünləri rusların, həmin o işğalcı qoşunların nəzarəti altındadır. Ruslar da orada hərbi baza yaradırlar. Məhz rus qoşunlarının Azərbaycan ərazisinə gəlməsi Azərbaycan qanunvericiliyinin kobud şəkildə pozulmasıdır. Azərbaycanda hansı kollegial qurum bu qoşunların gəlməsinə razılıq verdi? Mənim bundan məlumatım yoxdur. Biraz da dərinə gedərək, Azərbaycanın müstəqillik aktında bir mənalı şəkildə yazılıb ki, Azərbaycan ərazisinə xarici dövlət qoşunları xalqın ümummilli səs verməsi yolu ilə gətirilə bilər. Yəni, Azərbaycanda rus qoşunların gətirilməsinə yalnız Azərbaycan xalqı qərar verə bilərdi. Heç bir məmurun, heç bir fərdin, heç bir şəxsin imzaladığı sənəd Azərbaycan ərazisinə qoşunların gətirilməsinə razılıq vermir, qətiyyətlə bunu rədd edir. Bu deməkdir ki, Azərbaycan xalqının razılıq vermədiyi qoşunlar Azərbaycan ərazisində işğalçı qoşunlar statusundadır. Ona görə də biz hələ bu işğalçı qoşunlardan daha çox təxribat, daha çox təfriqə, daha çox təhlükə gözləməliyik. Hələ bu başlanğıcdır. Mən bunu tam məsuliyyəti ilə deyirəm və bu hakimiyyətin bu 34 gün ərzində sürdüyü siyasət yanlış olub. Azərbaycanda pulla ələ aldıqları, quyruqlarını ələ keçirdikləri, haqqında kompromat olan müxalifət nümayəndələrinə, mətbuat nümayəndələrinə Rusiya haqqında danışmaq qadağan olunub 34 gün ərzində. Bunun qarşılığında Azərbaycanda Rus başlar, Rusiyanın 5-ci kolon nümayəndələri Polad Bülbüloğlunun timsalında, Qasım Musabəyovun timsalında, digərlərinin timsalında Azərbaycan xalqına qarşı, onunla çiğni olmuş Türkiyə dövlətinə qarşı, Türk əskərinə qarşı həqarət yağdırıblar. Qələt eləyib başlarını divara döyə-döyə eləyiblər bunu. Kim olmağından asılı olmayaraq. Kimsə bunlara ermənilər orada muxtariyyət vermək haqqında bəyanatlar verib. Bu da Azərbaycanın fəsadlı vəziyyəti. Bu da Azərbaycanın problemi. İndi bu günlər ərzində ağzı bağladılmış Azərbaycanın o dırnaqarası müxalifləri 34 gün ərzində Rusiya haqqında bir kəlmə də söz deməyiblər. Baxın, biz bəyanat hazırlamışıq. Allah ona can sağlığı versin. Professor Hacı Baba Əzimov, mən buradan onu salamlayıram. Onun, yəni bizim müstəqillik aktımızın müəllifinin bir neçə həftəli zəhməti nəticəsində ortaya çıxmış bu sənədi imzalamağa bir çox odiliksa müxalifət liderlərinə imza atmağa icazə verilmədi. Onlar çağırıldılar, təhdid edildilər və imza atmaqdan imtina etdilər. Bu günləri Azərbaycan hökuməti tam olaraq bu sənədə imza atmamış və bu sənədi tənqid edən tərəflərin hamısı da görür ki, bu sənədi dünyaya yayan Azərbaycan ərazisində işğalçı qoşunların olmasını iddia edən Azərbaycan müxaliflərinin bir qismi haqlı olublar. Biz Azərbaycanda səsimizi ucaldanda, Azərbaycanda işğalçı qoşunların gəlməsinə qarşı çıxış eləyəndə, qələbəmizin yarımçıq olduğunu dedikdə, Azərbaycanın ərazi bütövlüyü bəyanatı verən dövlət rəsmlərinə etiraz etdikdə bizim üzərimizə gəlinirdi. Mənə elə gəlir ki, hökumət bu günlər ərzində apardığı rəsmi təbliğatdan imtina etməlidir. Və etiraf etməlidir ki, bugünə qədər aparılan təbliğat yanlış olub. Azərbaycan ərazisində müharibə hələ bitməyib. Yeri gəlmişkən bugün hörmətli Hulusi Akarın bəyanatı var. Hulusi Akar yenə də Azərbaycana müharibə elan olunarsa, Türkiyənin Azərbaycanın yanında olduğunu dəfə-dəfə təkrar etdiyi kimi bugün bir daha dilə gətirir. Yəni biz cəmiyyət olaraq anlamalıyıq ki, biz daha fəsadlı vəziyyətə düşmüşük, biz daha mürəkkəb situasiya ilə üzləşmişik və müharibənin də hər an genişlənməsi, müharibənin hər an başlaya bilməsi ehtimalı da unutmamalıyıq. Mən elə gəlir ki, hakimiyyət əvvəlki o ritorikasından imtina etməlidir,
Etiraf etməlidir ki, bizim verdiyimiz bəyanatlar bu gün ərzində haqlı olub, Azərbaycanın ərazi bütövlüyü təmin edilməyib. Rusiya qoşunları Azərbaycana gəlmiş olsalar da, onlar tərəf kimi çıxış edirlər, təxminən Fransa vəziyyətində. Və bu 34 günlük onların fəaliyyəti bir daha göstərir ki, Rusiya qoşunları Azərbaycan ərazisində bir tərəf deyil, erməni tərəfdirlər. Və bu baxımdan Rus qoşunlarının Azərbaycan ərazisindən çıxarılma proseduru başladılmalıdır. Mən hesab edirəm ki, dərhal məsləhətləşmələr başlamalıdır Azərbaycan müxalifəti ilə. Parlamentin iclası çağırılmalıdır. Parlamentdə bu məsələyə qiymət verilməlidir. Qoşunların Azərbaycan ərazisində yerləşdirilməsi ilə bağlı qərar qəbul edilməlidir. Mən bir faktı diqqətə çatdırmaq istəyirəm. Azərbaycan ərazisində yerləşdirilmiş Rusiya kontingenti ilə bağlı Rusiya Federal Şurasının noyabr ayının 18-də qoşunların 10-da yerləşməsinə baxmayaraq, noyabrın 18-də parlament qərarı var. Türkiyə qoşunlarının Azərbaycan ərazisində müşahidə aparması ilə bağlı Türkiyə parlamentinin qərarı var. Azərbaycan ərazisində yerləşdirilmiş qoşunlarla bağlı Azərbaycan parlamentinin heç bir qərarı mövcud deyil. Azərbaycan parlamenti onsuz da çubuqla işləyən, dirijor çubuğu ilə oturub duran bir parlament, əgər ona parlament demək olarsa. Əslində, məmurlar ordusudur ki, yığılıblar, otururlar parlamentin binasında. Onlara tapşırıq vermək lazımdır, onların hamısının əlinə yazıb mətn vermək lazımdır ki, çıxsınlar, Rusiyaya qarşı çıxış eləsinlər həmin parlament iclasında. Və parlamentin adından prezidenti vəziyyətdən çıxartmaq üçün, prezidenti arxa olmaq üçün çıxıb bəyanat versinlər ki, parlament bu qoşunların Azərbaycan ərazisində qalmağın əleyhinədir. Və referendumun çağırılmasına qərar verilsin. Azərbaycanda konstitusiyamızın və konstitusiya aktının müddialarına uyğun olaraq Azərbaycan xalqının rəyi öyrənilməlidir. Biz ərazilərimizdə Rusiya qoşunlarının olmasını istəyirik yoxsa yox? Mən hesab edirəm ki, Azərbaycan cəmiyyətinin mütləq əksəriyyətində Rusiya qoşunlarının Azərbaycandan çıxarılmasının konsensusu var. Azərbaycan xalqının mütləq əksəriyyəti bugün sorğu keçirin, bizim izləyicilərimizin mütləq əksəriyyəti qoy rəy yazsınlar. Rusiya qoşunları Azərbaycana rədd olsun mu, yoxsa yox? Biz bu yazılan rəylərdən görücük ki, Azərbaycan əhalisinin mütləq əksəriyyəti qoşunların Azərbaycandan çıxmasını istəyir. Burada bir problem Azərbaycan iqtidarından bağlı idi. Azərbaycan iqtidarı da bugünləri mənim aldığım məlumata görə qadağa qoyduğu bütün mətbuat orqanlarına, qadağa qoyduğu ağızlarını kilitlədiyi müxalifətə, dırnaqarası müxalifətə Rusiyanın əleyhinə danışmaq tapşırığı verib. Deməli, bu o deməkdir ki, hökumət özü də narazıdır. Hökumət özü də uduzduğunu, daha dərin məğlubiyyətə düçar olacağını anlamağa başlayıb. Əybi yoxdur. Bu, ümumilli problem olduğuna görə buna da göz yumarıq. Burada da milli mövqe nümayiş elətdirərik. Amma hökumət addım atmalıdır. Parlament mütləq təcili surətdə toplanıb bu məsələ ilə bağlı qərar verməlidir. Azərbaycan müxalifəti ilə Prezident Əliyev şəxsən görüşməlidir. Azərbaycan müxalifətin dəstəyini almalıdır. Mən hesab edirəm ki, necə ki biz müxalifət olaraq tam idarə olunan, idarə olunmayan müxalifət bu prosesdə Azərbaycan iqtidarına dəstək vermiş oldu. Mən hesab edirəm ki, Rus qoşunlarının çıxarılmasında da eyni mövqə göstəriləcək. Yetər ki, hakimiyyət özünü çox təkəbbürlü aparmasın. Göylərdən, bulutlardan yerə insin. Anlasınlar ki, bunlar Azərbaycan xalqını siyasi böhrana və dalana diriyiblər. Və bunun fəsadları Azərbaycan xalqı üçün çox ağır olacaq. Bu, bugün işğalda qalan ərazilərimizlə yekunlaşmayacaq. Günün birində artıq sosial şəbəkələrdə videolar paylaşılmağa başlayıb. Biz Şuşaya hücumun şahidi olacağıq. Şuşaya dəstək vermək üçün biz erməni kəndlərindən keçməliyik. Onun da imkanları çox məhduddur. Bu baxımdan yeni fəlakətlər, yeni fəsadlar ortaya çıxmamış Azərbaycan iqtidarı qətiyyətli addım atmalıdır. Biz Türkiyə qoşunlarının Azərbaycanda yerləşdirilməsində qətiyyətli addımlar atmalıyıq. Azərbaycana Türkiyə ordusunun gəlməsində tərəddüdümüz olmamalıdır. Açıq şəkildə Türkiyənin Azərbaycanda daimi dislokasiyaya gətirilməsi və Azərbaycanda daimi kazarma şəraiti de yaşamasının şəraiti yaradılmalıdır. Bunun alternativi yoxdur. Azərbaycan 140 milyonluq nüvə dövləti ilə savaşa bilməz, qarşı-qarşıya üz-üzə gələ bilməz, amma Türkiyənin bu gücü, bu təcrübəsi, bu imkanları mövcuddur, istəyi də mövcuddur. Bunu açıq şəkildə ifadə edirlər. Və mən hesab edirəm ki, bizim bu məsələdə dirəniş göstərməyimiz üçün
üstörtülü siyaset yanlış siyasetti. Xalqı toparlamaq lazımdır. Xalqı bu məsələdə bir olmağa çağırmaq lazımdır. Kifayətdir bu fake qələbələr, kifayətdir bu yalancı bravada tipli tədbirlər, yalancı bu şüarlar, Azərbaycan ərazi bütövlüyünün bərpa olunması ilə bağlı yanlış mövqeylər, Azərbaycanın ərazi bütövlüyü tam məsuliyyəti ilə deyirəm, bərpa olunmayıb. Bərpa olunmayıb. Nəinki ərazi bütövlüyümüz, dövlət sərhədlərimiz heç bütövlüyü ilə bərpa olunmayıb. Bax, bu çətinliklərimiz var bizim. Ona görə də hökumət çox metodik şəkildə, emosiyaya qapılmadan, yanlışları onsuz da görürük və ifadə edirik. Daha indi nə olsun, insan səhv eləyər, yanlış eləyər. Eləyiblər yanlışı, bu yanlışı düzəltmək onların vəzifəsidir. Bizim də ümummilli vəzifəmiz, vətəndaş vəzifəmiz, siyasi vəzifəmiz bu vəziyyətdən millətin çıxması üçün, dövlətin ayaqda qalması üçün əlimizdən gələni etməkdir. Bu dəqiqə siyasi ambisiyalar kənara qoyulmalıdır. Mən sizə deyirəm ki, bugünkü durumumuz Azərbaycanın sentyabrın 27-sindəki durumundan daha ağırdır. Çünki o vaxtı biz Ermənistana qarşı savaşırdıqsa, Rusiya ona arxadan kömək edirsə, gizlində kömək edirsə, bu günləri bizim hərbi ayaqlanmamız Rusiyaya qarşı getməyimiz anlamına gələcək. Ona görə də indiki vəziyyəti düzgün qiymətləndirərək Azərbaycan iqtidarının boynuna düşən vəzifələr icra edilməlidir. Burada müxalifət olaraq, müxalifətin bir hissəsi olaraq mən öz adımdan bu planı görürəm, bu gedişatı görürəm. Azərbaycan xalqına düzgün və obyektiv məlumat verilməlidir. Azərbaycanda hamı bu tarixi mərhələnin məsuliyyətini dərk edir. Bu günləri hakimiyyəti laxlatmaq, ölkədə vəziyyəti gərginləşdirmək, məsuliyyəti olan, vicdanı olan heç bir Azərbaycanın tutacağı yol deyil. Mən siyasiləri nəzərdə tuturam. Bu baxımdan azadlıq meydanında hər hansı bir böyük bir tədbirin keçirilməsi və bütün dünyaya Azərbaycan xalqının iradəsini nümayiş etdirməsi İlk növbədə Azərbaycan iqtidarının mənafelərinə xidmət edən addım olar. Çünki bu günləri ən çox ictimai dəstəyə ehtiyacı olan və bu xalqın dəstəyini duymağa ehtiyacı olan məhz Azərbaycan iqtidarıdır. Bu baxımdan hesab edirəm ki, 7-sində 8-sində ölüm acı hücumu gizlədən Azərbaycan iqtidarı bir həftədən sonra bu informasiyanı ictimaiyyətə buraxmaqla hadisənin nə qədər təhlükəli olduğunun fərqinə varması səbəbindəndir. Hökumət başa düşməyə, anlamağa başlayıb ki, bu müxalifətin ağzının yumulması, mətbuatın ağzının yumulması, Rusiyaya qarşı, 5-ci kolona qarşı xüsusi münbit şəraitin yaradılması səhv imiş. Onlar biz deyənlərə gəlirlər tədricən və gələcəklərdə bunun alternativi yoxdur. Çünki nə qədər gözlərini qapasalar da, nə qədər bu məsələni görmək, eşitmək istəməsələr də Rusiyanın imperiya maraqları var. Putin gizlətmədən SSR-nin bərpası ilə bağlı inamlı, ardıcıl addımlar atır. Dağlıq Qarabağ işğalda qalan ərazilərinə Rusiya qoşunlarının yeridilməsi Rus imperiyasının öz canıb sərhədlərinə nəzarət eləmək üçün yaradılan forpostdur. Onlar Azərbaycanın nəzarətdən çıxmaması üçün faktik olaraq Azərbaycan ərazisində qanunlarımıza zidd olaraq deməli, öz bazalarını, hərbi bazalarını yaratdılar. Və baxın, biz yenə də 91-ci ilə qayıtdıq. Nə qədər inkişaf etmişdiksə, nə qədər 29 il irəliləmişdiksə, Azərbaycan əraziləri nə qədər işğaldaysa olsun, Azərbaycan ərazilərində Rus qoşunları yoxdur. Baxın, bu günləri 10 noyabrdan sonra nəyə nail olmuşuq? 10 noyabrdan sonra 88-ci ildə ermənilərin qaldırdığı məsələ, yəni Dağlıq Qarabağın Azərbaycandan qoparılması faktı ilə üzbəüzük. Üstə gəl, Rus qoşunları da Azərbaycan ərazisindədir. Sanki 88-ci ilin status quo-suna qayıtmışıq. 90-91-ci ildə necə idisə vəziyyət? Yenə bu vəziyyətdir. Ermənilər Miyatsun bağırdıqları torpaqları geri almış kimidirlər. Rusiya orada 40 min mənzilin tikilməsi öhdəliyini götürüb, 30 min erməninin qayıtmasını həyata keçirib, 40 min mənzilin Rusiya tərəfindən Ermənistan'da bizim işğal ərazilərimizdə tikilməsi faktı o deməkdir ki, təxminən bunlar Dağlıq Qarabağın ərazisində 200 minə yaxın erməni yığmaq istəyirlər ki, heç vaxt Dağlıq Qarabağ ərazisində 200 min erməni yaşamayıb. 200 min əhali heç vaxt olmayıb. Bunu ilə də açıq-aşkar görünür ki, Rusiyanın Azərbaycanın bu ərazisi ilə bağlı xüsusi planı var və Rusiya Azərbaycanın müstəqil dövlət olmasını hüquqi baxımdan, faktiki baxımdan, hərbi baxımdan rədd edir. Ona görə də mənə elə gəlir ki, bu qarmaqdan çıxmağımızın yolu yalnız o sadaladığı məsələlərdədir və Azərbaycan cəmiyyətinə düzgün məlumatın verilməsindən keçir.
Mən hesab edirəm ki, biz bu qaynar fazaya keçməmək üçün bütün gərəkən özümüzdən asılı olan addımları atmalıyıq. Ölkəni agresiv müstəviyə keçirilməsi üçün, keçməməsi üçün əlimizdən gələn etməliyik. Biz hüququn dili ilə danışmalıyıq, beynəlxalq dillə danışmalıyıq və Rusiyanı onun gütdüyü planlardan çəkinməyə vadar etməliyik. Mən hesab edirəm ki, İlham Əliyevin Rusiyanın 5-ci koloni ilə münasibətləri kəsilməlidir. Nəcməddin Sadıqov kimi, Ramiz Mehdiyev kimi adamlar həbs atılmalıdırlar. Bu məsələlərdə qətiyyətli addımlar atılmalıdır. Rasim Musabeyev və onun timsalında olan Sahibə Qafarova kimi adamlar parlamentdən qovulmalıdırlar, parlament buraxılmalıdır. Rusiyaya işləməkdə suçlandırılan, istənilən adam dərhal həbs edilməlidir. Azərbaycanda bu xəttdən imtina edilməsi üçün qətiyyətli addımlar atılmalıdır. Düzdür, mən bilirəm ki, çətindir bu addımların atılması. Görün nə vəziyyətdir ki, Polad Bülbüloğlu Azərbaycan prezidentinin siyasi xəttinin əleyhinə, diametral əleyhinə söz deyir, hələ də bugün səfir kimi fəaliyyətini davam etdirir. Rasim Musabəyev bugünləri erməniləri faktik olaraq İlham Əliyevin yürütdüyü xəttə qarşı müdafiə eləyir. Rasim Musabəyev parlamentdə də ona gözünün üstündə qaşın var deyən yoxdur. Baxın, görün nə vəziyyətdədir ölkə. Ramiz Mehdiyev oturub akademiyaya rəhbəri eləyir. Onun əlaltıları parlamentdədirlər, erməni əsilli adamlar nazirdirlər, erməni əsilli adamlar parlamentdədirlər. Yəni, Azərbaycanın vəziyyəti o qədər də daxildən yaxşı deyil. Prezident İlham Əliyevin Türkiyə ilə ittifaqa girməsi, Azərbaycanın milli vətənpərvər qüvvələri ilə müttəfiqlik etməsindən savayı yolu mövcud deyil. Ya da Azərbaycanı aparıb təslim eləməlidir Rusiyaya, özü də olmalıdır Lukaşenko və yaxud da ki, Yanukovicin bir versiyası. Mən hesab eləmirəm ki, İlham Əliyev bundan sonra o yoldan qayıdacaq. İlham Əliyev xeyli irəli gedib bu məsələlərdə. Türkiyə ilə münasibətlərin dərinləşməsində onun böyük xidmətləri var. Bu münasibətlər dərinləşməlidir, inkişaf etdirilməlidir. Türkiyə ilə açıq hərbi siyasi saziş imzalanmalıdır. Təkrar eləyirəm, Azərbaycanda Türkiyənin hərbi bazası yaradılmalıdır. Çəkinmək lazımdır. Pakistanla eyni müqavilə bağlanmalıdır. Mən deyim sizə məsələni. Mənə görə bu bölgədə baş verən proseslər Türkiyə-Rusiya qarşıdurması deyil. Necə ki Liviyada, necə ki Suriyada baş verən hadisələr Türkiyə-Rusiya münaqişəsi deyil, bu kürəsəl məsələdir. Cənubi Qafqazda bugün baş verən hadisələr də kürəsəl məsələlərdir. Mən bugün açıq danışmaq istəmirəm. Mən burada Cənubi Qafqazda hansı dövlətlərin marağın olduğu haqqında, hansı dövlətlərin bizə qeyri-rəsmi dəstək verməsi, hansıların qeyri-rəsmi əleyhimizə işləməsi ilə bağlı açıqlamaları verməkdən çəkinirəm, istəmirəm, bu bizim milli maraqlarımıza uyğun deyil. Amma siyasəti dərindən bilən adamlar anlayırlar ki, bu məsələ kürəsəl məsələdir, bu məsələ heç də Rusiya-Türkiyə məsələsi deyil və mən hesab edirəm ki, Azərbaycanın avantajı bu bölgədə hegemonluq haqqı tanınmış Türkiyə ilə müttəfiqliyi və birliyidir. Və bu baxımdan Azərbaycan tərəfi hürkək qorxaq addımlar atmamalıdır. Prezident Əliyev bunu bilir, davranışlarında da bunu nümayiş etdirir. Mənə elə gəlir ki, xalqı da bu ruhda kökləmək lazımdır. Xalqı da bu tezliyə kökləmək lazımdır. Azərbaycan xalqı bilməlidir ki, Azərbaycan öz taleyinə sahib çıxma haqqına malikdir. Necə olur ki, qalib Azərbaycan öz ərazisinin bir hissəsi ilə koridor ala bilmir, dəhliz ala bilmir, amma məğlub Ermənistan Azərbaycan üzərindən dəhliz alır. Harada görsənik bu? Biz necə qalibi ki, biz Xankəndinə, öz torpağımıza bayraq sanca bilməmişik. Axı tarixdən gördüyümüz hərbi qaliblər var. Hərbi qaliblər kim idi? Stalin Rusiyası. Getdi Reyhstaga bayrağı taxdı, gəldi öz qırmızı meydanında qələbə paradını keçirtdi. Bu günləri bizim Xocalımız, Əsgəranımız, Xankəndimiz, Xocavəndimiz, Ağdərəmiz erməni tapdağı, Rus tapdağı altında olduğu bir dövrdə biz necə özümüzü qalib hesab eləyə bilərik? Biz öz ərazilərimizə nəzarət eləmək imkanımız olmadığı halda biz necə bu müharibədə qalib gəldi, ərazi bütövlüyümüzü bərpa etdi fikrini ifadə eləyə bilərik? Bu nonsensdir, nonsens. Azərbaycan iqtidarı heç vaxt müxalifət özünə düzəldə bilməyəcək, müxalifət qayıra bilməyəcək, anlasınlar bunu nəhayət. Müxalifəti süni sürətdə düzəltmək olmur. Müxalifət özü-özünə yaranmalıdır, xalqın içindən çıxmalıdır və xalqın mənafeyini gütməlidir. İqtidardan maaş alan müxalifət necə müxalifət ola bilər? İqtidardan maaş alan mətbuat
Necə mətbuat dördüncü hakimiyyət ola bilər? Necə ola bilər bu? Bu hakimiyyət anlamalıdır ki, bu donquli müxalifətin, donquli partiyaların idarə olunan müxalifətin dadını çıxardıblar. Nəticəsi də olmayıb. Nəticəsi nə olub? Çıxartsınlar da, əllərinə verirlər bir parça kağızı çıxıb parlamentdə oxudururlar. Biz nə danışırıq? Götürür bunlar speechwriterləri yazır, ver o deputatlara ki, oxu qəhrəman ol. Olsun da qəhrəman. Bir dənə iğnə batıran kimi havası çıxacaq canından. Aparırlar, pul verirlər, ələ alandan sonra o şantaj kasetlərini göstərəndən sonra müxalifət edirlər bunlar. Bunlar müxalifət ola. Bu özünü qoruya bilmir. Bunlar nə müxalifət olacaq? Buna kim inanacaq? Bu hansı cəmiyyətin segmentini özünə inandıra biləcək? Bu siyasətdən imtina olunmalıdır. İmitasiya siyasəti Azərbaycanı bir yana apara bilməz. İqtisadiyyatdə imitasiya, siyasətdə imitasiya, elmdə imitasiya, tibbdə imitasiya. Hara gedirik bu? İndi hərbdə imitasiya. Qələbə imitasiyası ilə məşğuluq. Söz tapıblar. Müzəffər. Müzəffər. Hanı müzəffər? Bu da müzəffər. Belə müzəffərlik olur. Erməni alır, Rusa verir, Rus alır, Erməniyə verir. Bu da müzəffərliyimiz bizim. Bundan imtina olunmayana qədər, bu yanlışdan, bu profanasiyadan imtina olunmayana qədər Azərbaycan cəmiyyəti bir tərəfə çıxa bilməyəcək. Təkəbbürdən imtina eləməyin vaxtı çoxdan çatıb.